Salam aleyküm, bəlkə bəlkəyə, biz YouTube tərmağıda küzətib oruç okuçular, həm də təsadüfi tamaşa binlər. Bugün 1-ci oktyabr, dəm alış, bəyrəm günü borcaya karamazsan, video alışıya karar kıldık. Bizim küzət yatkərləri içində uqtucu və mürəbbilər olsa, onlarını əlaqda təbrikləb qalamız. İşlərinizi qamət və muvaffaqiyyət. Bugün həməyə tanış bolgən, oca arka fondan bilib alışınız mümkün, Nexia 2 avtomobili haqıda video dərslik alıb baramız. Bu avtomobilge həmə minib görgən, tənigən, bilgən Özbeknin haqiqi avtomobili hesablanadı. Bu avtomobilini indi köpçülük bilməzsək mümkün, səbəb bizim abunatçılar, güzət borucular içi də avtomobillər haqıda məlumatka kəm eyə bölgən abunatçılar köp. Şunu inabatka algən xalda toluq video borucunu təmillət berəmiz. Bu videomuzda Nexia 2 avtomobilinin texnik xüsusiyyətləri, avtomobilin yolda özünü tutuşu, aerodinamikası, salon qısımları, cihazları bilən və onun başqarış texnikası haqda məlumatlarına eyə bulamız. Videonu ötkəzməzsən, axırı gecə görüş təfsir yaqlamız, səbəb ötkəzib görsəniz, köpçülük məlumatlardan bebəxrəb olub qalışınız mümkün. Kanalga abunə buluş, like düğməçəsini basış və onu yaqınlarına ulaşışını unutmayın. Və yenə yengilik, biz bəlkə tayfələr boyunca uquşularını qəbul qılmaqdamız. Sizdə xəli gecə prova xeydaşılık qoxmaması yoxdur olsa, quyudəki telefon rəqamlarına qoğuraq qılıb bağlanışınızı sorab qalamız. Və sizlər bilən Şarq Avtoməktəb uqtuşusu Axmedov Üsbay. Qanunda ketdik. Yəndi Nexia 2 avtomobilimizin salon qısmı bilən tənişib alacaq. Avtomobil salonudakı en əsasi detallardan biri hesablanan uzatmalar kutusu riçəki bilən tanışıb alamız. Bu riçək er, arkaya hareketleniş, birinci pağana, ikinci, üçüncü, törtüncü və beşinci pağanalardan ibarət. Bu riçəkimiz hazır mənə neutral, yəni xalassoy xalatda durubdu. İki tərəfikə xəm yol açıq. Bunu çəpkə en axır geçə və uğru geytərişimiz bu birinci pağana hesablanadı. Bunda yıqılacaq, cayıqa qaytib girədi. Kiyin çəpkə və arkaya bu ikinci pağana. Aldın geytərəmiz cayıqa qaytib gələdi. Şuturuş xalətiyə aldın geytərişimiz üçüncü pağana. Cayıqa qaytaramız. Arka geytərişimiz törtüncü pağana xısaplanadı. Və onun geyin çetki və aldın geytərişimiz bu beşinci pağana. İndi Nexia avtomobillərdə arkaya xərəkətləniş üçün Riçək mənə bu qısmıda tart qışıb oladı. Bunu yukarıya götərsək, mənə bu cayda er üçün yol açıladı və çəpkə toğruya bu er pağana xısaplanadı. Bu tart qışını tartmayı çəpkə toğruya vursaq, bu birinci pağana xısaplanadı. Nexia 2 avtomobilinin yenə bir əsasi qısmı yarıtı şıraqları nəzarət qılucu dəstək. Yarıtı şıraqlarımız mənə hazır off, yəni uçurluya xalətdə turubdu. Bunu bittə yukarıya götərsək, avtomobildəki qabarit çıraqları yanadı. Və yəni, qocunca avtomobildəki içindəki patsvetkəni, speedometr yaratkişləri, mənə bu qısımların yaratkişləri xəm yanadı. Keyin bu dəstək bura gecini yəni yukarıya götərsək, indi avtomobildəki yaqın yaratıcı faralar yanadı. İndi xud yəni öşə dəstəkini aldınca itərişimiz bu uzaqni yarıtıcı fara, yəni xalq dili bilən dalni fara xısaplanadı. Keyin Nexia 2 avtomobillərdəki mənə bu knopka aldınca tumanga qarşı faralar xısaplanadı. Keyin 10 qısımdakı mənə bu knopka isə arkadaki tumanga karşı fara. Mana bu sveti yansa tumanga karşı fara yangan hesaplanadı. Bassak üçgen. Hazır yangan haletini görüp ötemiz. Arkadaki bu tumanga karşı faralarını fakat tuman yeterli körünmezlik haletlerde yakışır bulmasa arkadaki haydovçularının gözleri kamaşadı. Arkadaki tumanga karşı faralarını uçuramız. Aldındaki tumanga karşı faralarını uçuramız. Avtomobilini Blijin xalətəkə keltirəmiz. Mənə dalni, blijin, dalni, blijin. Yoxqa itərsək dalni, qaytarsək blijin. Avtomobildə yaqın yaratıcını öşürəmiz. Avtomobilini toluq yaratıcıraqlardan üzəmiz. İndi rulunin ön tərəfidəki bu dəstək
avtomobil aynalarını yuvgiç ve tazalagiçler desteği hesaplanadı. Bunu bitta yukarıya götürsek, aynı tazalagiç sekin hareket kıladı. Yani bitta yukarıya götürsek, sel tezrak. Kaytaramız. Bu işte. Bunu özümüzge tarzsak, avtomobil aynalarına su sepiladı. Avtomobil çap pes kısmı da joylaşken bana bu 2 dakikanı otge. Bu arka tarafı yük hananı açıcı. Bu ise benzin bakını açıcı hesaplanadı. Bu knopka ise benzin bakını açıcı. Özür dostlar, videonun bu kısmını algınımızda keş hemşik kaldı. Kengi knopka avariya çıraklarını yakıcı knopka hesaplanadı. Kengi detallarımız bana bu hava yöneltirici deflektorlar. Neyse iki avtomobillerde bu tört burçak şeklinde buladı. Bana bu tarafta görüşünüz mümkün. Şimdi bu hava yöneltirici deflektorlarla issiq hava yuvarucu ve soğuk kondisyoner havasını yuvarucu panel hesaplanadı. Bu uşaq havanı oynaya yöneltirgeç ayak astıya, yüz ve ayak astıya fakat yüzge yöneltirgeç. Bu pağanalar birinci, ikinci, üçüncü ve dördüncü pağanalar. Keyingi bilişimiz zarur bo'lgan narsalardan biri rul tepasidagi mana bu tablo. Hazır kalitni zavod qilsak, bu avtomobildagi barcha datchiklar yonadi mana pastki qismida. Hazır bu eng chetki chapdagi avtomobilga oynalariga suv sepish bakining suv qolmaganligini ko'rsatadi. Keyingi brek kol tormozi ya'ni to'xtab turish tormozi tortilib turganligidan darak beradi. Keyingimiz esa avtomobil moyidagi nosozlik, keyingisi avtomobilning elektr tizimidagi nosozlik. Agar eshiklari ochiq qolgan bo'lsa, mana bu qizil knopka ham yonadi. Eshiklarni yopsak, bu o'chadi. Avtomobilni zavod qilganimizda bular o'chib, faqat nosozlik bor tizimgina yonib qoladi. Mana do'stlar, avtomobilimizni yoqib oldik, lekin suv yo'qligini ko'rsatuvchi datchik o'chgani yo'q, demak, oynalarga suv sepish tizimida suv qolmagan. Endi keyingi panel bu taxometr. Bu oborot, ya'ni gaz bossak o'sib boruvchi sifrlar hisoblanadi. Keyingimiz speedometer. Bu avtomobil tezligini ko'rsatadi va uning pastida avtomobil shu paytgacha qancha yurgan kilometrini ko'rsatib beradi, ya'ni probeg deyiladi. Keyingisi avtomobil qizishini ko'rsatuvchi va keyingisi benzin qancha qolganligini ko'rsatib boruvchi datchik hisoblanadi. Mana bu yerda 2 ta knopka ko'rsatilgan. Buni bir marta bossak, biz yangidan sahifa ochishimiz mumkin, 0 ga tushiramiz. Yana bir bossak, yana yangidan sahifa. Har zapravka qilgan paytimizda buni bosib qo'ysak, bir zapravka bilan qancha yurganligimizni bilib borishimiz mumkin. Endi avtomobilimizdagi pedallar haqida gaplashamiz. Bu sepleniya, ya'ni mufti. Keyingisi tormoz, keyingisi gaz. Bu sepleniya faqat chap oyoqda bosiladi va oxirigacha. Boshqa paytda oyog'imiz mana bu qismida turadi. O'rtadagi tormozni o'ng oyog'imizdan bosamiz. Tormozdan olib o'ng oyog'imizdan gaz bosamiz. Bu ikkisini bir vaqtda bosish mumkin emas. Endi do'stlar, asosiy qismga keldik. E'tibor bilan tinglashda davom eting. Avtomobilni harakatga keltirish. Buning uchun avvalo sepleniya pedalini oxirigacha bosamiz. Buni yarim bosish yoki ozgina bosish emas, oxirigacha bosamiz. Keyin skorsni birinchi skorsga uramiz. Mana birinchi skors. Endi avtomobilimizni sepleniyani qo'zg'alish nuqtasigacha qo'yib yuboramiz. Ya'ni qo'zg'alish nuqtasini topishimiz kerak. Texnik soz avtomobil qo'zg'alish nuqtasini topganimizdan keyin asta qo'yib yuborsak o'chib qolmaydi. Sepleniyani bosdim. Birinchi skorsga urdim. To'xtab turish tormozini bo'shatdim. Endi sepleniyani asta qo'zg'alish nuqtasigacha qo'yib yuboraman. Mana avtomobilimiz harakatga kelmoqda. Endi buni oxirigacha qo'yib yuboraman. Mana avtomobil o'chib qolmay to'xtash uchun sepleniyani bosaman va tormoz tepkisini sekin bosaman. Mana avtomobilimiz to'xtadi. Endi shu harakatni yana takrorlab ko'ramiz. Sepleniyani bosdim. Uzatmalar qutisini birinchi skorsga urdim.
Kol tormozunu düşürdüm. Sepleniyeni kozalış noktası geçerek koyu bir baramız. Bana ısta sekillik bilen. Bana avtomobilini kozalış noktasını taptik. Şu halette devam etmemiz ve 3-4 metre yürüyenimizden keyin sepleniyeni ahır geçerek koyu bir baramız. Keyin eğer tez rak yürüyüşümüz gerek olsa bana gaz tepişini basamız. Sel tezleşedi. Şimdi sepleniye ve tormoz. Mana avtomobilimiz to'xtadi. Shu harakatimizni yana takrorlaymiz. Faqat aytib boraman qilayotgan ishlarimni. Sepleniyani oxirigacha bosamiz. Uzatmalar qutisini birinchi qo'shga uramiz. Sepleniyani qo'yib yuborib, gaz tepkisini bosamiz. Keyin sepleniya ikkinchi qo'sh. Mana avtomobilimiz harakatlanmoqda. Keyin sepleniya uchinchi qo'sh. Gaz. Yana sepleniya to'rtinchi qo'sh. Gaz. Sepleniya to'rtinchi dostlar, video dersimizi tüketip aldık. Keyingi videolarımızda avtomobilini avtodromlarda başkarış, avtomobilini orkaya hareketlendiriş, avtomobilini motor kısmı bilen tanışıp çıkış hakkında buladı. Şunun için kanalga abone buluşunu, videolar tarqalış için izin ve öz fikrinizin kaldırışını unutmayın. Hemen ya hayır, sizlerle bilen Şark Avtomektabı okutucusu Ahmet Büsübay.